Salam, hər vaxtınız xeyir TikTok izləyiciləri. Kərpic zavodumuz. Kərpicimizi göstərim sizə keyfiyyəti ilə. Ən çox soruşurlar keyfiyyətinə bağlı. Düzdür, mal alan qardaşlar, ev tikən qardaşlarda şübhə var kərpicin keyfiyyəti ilə bağlı. Bax qardaş, bizim keyfiyyət stenkası ən qalın, ya bundan qalın stenkalı kərpic yoxdur Azərbaycanda. Qalınlığı yerində, əyriliyi yox. Malların hamısı düppədüz standartlara cavab verir. 29, 19, 19. Ay nə ovulma, nə əldə qalma. Kərpicdən anlayışı olan, baxan kimi bilər ki, bir kərpic keyfiyyətli kərpicdir. Yəni, tərifləməyə ehtiyac yoxdur. Kərpicin keyfiyyəti göz qabağındadır. Vaqondan da çıxır, isti-isti. Pişir çıxır, normal temperaturda, hətta laboratoriya testindən keçib, təsdiqlənib. Ürəklə alın, evinizi tikin. Tam sərbəst.